Gördüyünüz bu mənzil 3 otağa düzəlmə, 88 kvadrat metr ümumi sahəsi olan bir mənzildir. Mənzilimizin giriş qapısı sol tərəfdə dəhliz dolabımız yerləşir. Mənzilin ilk öncə qonaq otağından başlayım. Yumşaq mebel dəstələrimizin hər biri yerləşdirilmişdir. Döşəmə laminatdır. Təmir və əşyaların uyğunluğu tam şəkildə idealdır. Mənzilimizin mətbəx hissəsinə qonaq otağından keçid var. Membran materialından hazırlanmış mətbəx mebelimiz, döşəməsi isti döşəmə. Mənzil 17 mərtəbəli binanın 16-cı mərtəbəsində yerləşir. Düzəlmə olan yataq otağını da göstərim. 2 ədəd uşaq üçün ideal şəkildə düzəldiblər. 2 ədəd kravatı, qarşısında şkafı yerləşdirilmişdir və valideyn yataq otağına da bu hissədən keçid var. Gördüyünüz kimi taxt kravatı, şkafı, kosmetika masası hər biri yerləşdirilib. Alacağınız şey elektronikadır. Alqı-satqı günü mənzil təhvil verilir. 17 mərtəbəli binanın 16-cı mərtəbəsi, qazı su işığı daimi, 88 kvadrat metr ümumi sahə, qiymətdəki 233 min manat, həm də içində olan bütün əşyalar daxil.